Şanlı seyrolsun. Dünenden ilan vermiştim ki ben bugün akşam saat 19.00'da canlı efirde olacağım. Lakin hesap ettim ki internete arkayın olma olmuyor. Buna göre de ilan ettiğim vaktten yarım saat geç çıktım efire. Yine de hem şarkı kimi İnternet ne kadar imkan verir, bir o kadar sizlerle dertleşecek. Dertleşmek yaxşı şeydir. Adamın ürəyi boşalır, genişlenir, çok hakikatler çıkır ortaya. Onsuz da 30 ildir bütün hakikatler ortadadır da, karanlık hiçbir şey kalmıyor. Her şey açık aşkar ortadadır. Bildiğimiz gibi bugün Laçının da işgal günüdür. 28 ildir ki biz işgal günlerini qeyd edirik ve her işgal ərəfəsindən başlayarak işgal günü ötüb keçəndən de bir 3-4 gün sonraya kadar dayanmadan yine de tərəflər arasında qırğın qiyamət düşer. Bircə nəfərin kişiliği çatıb ortaya çıkmır ki, bəli, mən təqsirkarıdır. Buna hələ ki bu 28 ildə kişiliği çatan olmuyor. Bəzi hallarda görürsən, çox adamlar çıxır orada yazır ki, sosial şəbəkələrdə, Əşi, hamımız günahkarı, xeyr, hamımız günahkar deyirik. O, ədalətsiz bir ifadədir. Belki de sözün əsl mənasında tərəfləri barışdırmaq üçün bir ifadədir, amma ədalətsiz ifadədir, çox ədalətsiz ifadədir. Əgər biz günahkarıqsa, 35 minə yaxın iyi-iyi oğlanlar şəhid eləmişik o müharibədə. Onlar da günahkardır. O müharibədən ötəri canın qoyub, bütün nəsil nəcabətiyle risk edib, ölümün ağzına girib, silah sursatla o müharibəni təmin edən kişiler olur. Onlar da günahkardır. Ki, deyək ki, hamımız günahkarı. Düzdür, hərdən mən özüm də deyirəm ki, müharibə vaxtı biz ordu olmamışıq. Ordu olsaydı, bizim rəhbərliyimiz bizlərin başına o müsibətləri aça bilməzdi. İrəli get, dayan, geri çəkil, dayan eləyə bilməzdi. Bunu anlamaq üçün ordunun peşəkarlığı mütləq idi. Ordu peşəkar deyildi. Ordu bir mərkəzdən idarə olunmurdu. Xocalı hadisəsində səbəb və nəticə nə idisə, Şuşada da həmin səbəb, həmin nəticə oldu. Xocalıda, Şuşada səbəb və nəticə nə idisə, Laçında da o oldu. Bugün baxıram, bir nəfər Laçın didəqimidir. Yazıların birində rast gəldim. Arif Paşanın alayında xidmətdə olub. Verilən məlumatlara görə yaxşı da döyüşçü olub. Mən özünü tanıyıram. O özü məni ola bilər ki, tanımasın. Lakin bütün qohum əqrabaları məni tanıyır, mən də onun qohum əqrabalarını tanıyıram. O kişinin bir sözü xoşuma gəldi. Düz deyirdi. Emisarlar gəlib dolmuşdular Laçına. Yox, ay Laçın əmi oğlu. Emisarlar ora hələ sonradan gəldilər. Emisarlar bismillah eləyən kimi dolmuşdular Ağdama. Emisarlar bismillahından doldurulmuşdular Ağdama. Ağdam ərazisində. Laçına hələ sonradan yavaş yavaş gəldilər. Və baxıram, yenə o köhnə kadrları töküb videolara baxıram. Yazılarla tutuşdururam. İnandırım
sizi and olsun bizi yaradan Allah'a, az kalır insan bu dünyaya geldiği için Allah'a da ası düşsün ki beni neye getirdin bu dünyaya? Bu menfuriyetin içine beni niye getirdin? Az kalır, az kalır insan üsyan eliye. Dözmür insan hesabı. Dözmür insan hesabı. Laçının işgal günü ərəfəsi. Ağzabədə ərazisində, diqqət edin, Ağzabədə ərazisində. Bir ağdamlı didərgin, digər laçınlı didərginin malın, heyvanın zəhd edir. Günün gün orta çağır. Hərçəndi tərəflər arasında maddi imkan, səlahiyyət imkanları böyükdür, çox böyükdür. Tərəfin hər ikisini tanıyıram, hər ikisini. Baxmışam mən o kadrlara, videoda, YouTube'da, kanalda Vəkil Qəmbərov Əziz paylaşmışdı. Özümü saxladım, heç bir şey yazmadım. Amma o Allah bilir ki, mən özümü sıxıb burada nə cür dayandım. Onu Allah bilər, bəndə bilməz. Bəndə olsun da nə vaxt məni anlayıb ki, indi də anlayam. O, əziz, oraya yığışan insanların böyük əksəriyyətini tanıyıram, böyük əksəriyyəti də məni tanıyır. Və haqlı deyirəm, münaqişə tərəfləri arasındakı birinin digərinə nisbətən var dövlət baxımından, səlahiyyət baxımından, azsan baxımından daha yüksəkdir. O birisi çoban babadır. Günün günorta çağı o cür hərəkətlər nəyə lazımdır? Sonu necə qutardı? Sonu qaytarıldı, cəmaatın mala heyvana verildi özünə. Laçının işğalını qeyd edirdik. İşğal gününü. O laçınlı bədbəxtin, bəli bədbəxtin, məhz bədbəxtdir. Milyardları da olsa bədbəxtdir. O birisi o ağdamı da bədbəxtdir. Bədbəxtdir. Milyardları olsa da bədbəxtdir. Çünki onun ayağının altında öz torpağı deyil, ayağının altında özünə məxsus torpağı olmayan istənilən kəs bədbəxtdir. O xoşbəxt ola bilməyəcək. Heç vaxt xoşbəxt ola bilməz. Dünyanın harasına geçsə xoşbəxt ola bilməz. Çünki ağının altındakı torpağı özünə məxsus torpaq deyil. Çünki halallıq alınmayıb. Əgər torpaqdan halallıq alınmaması vacib və zəruri olmasaydı, insan öləndə molla o cənazə namazını qılanda soruşmazdı ki, torpaq kimin torpağıdır. Onu ona görə soruşur ki, torpaq ölən şəxsin mülkiyyətidirsə, halal orada cənazə namazı qılmaq. Yox, əgər başqa şəxsin mülkiyyətidirsə, mütləq o mülkiyyətçidən halallıq alınmalıdır. Ümumi qəbirsanlıqdan getmir, söhbət həyətdən gedir. Laçınlı bədbəxtin malın, heyvanın, evin, yurdun, yuvasın talan edib erməni. O cümlədən həmin ağdamlı bədbəxtin də. Yenə deyirəm, elə bilməyin elə tanınmaza, bilinməzə deyirəm. Qəşə tanıyıram. Həmin məkanda bir məhkəmə prosesinin qətnaməsini gətiriblər mənə Ağdamda. Ağdamda məhkəmə prosesində edik. Gətiriblər ki, qardaş, buna kömək elə. Alıb baxmışam, demişəm ki, Ağdam məhkəməsinin çıxarmış olduğu bu qətnamə kobud qanun pozuntusu ilə çıxarılıb. Məhkəmə aidiyyat qaydaları pozulub. Ağdam məhkəməsinin hüququ yox idi ki, geçsin Ağcabədi ərazisində baş verən mülkü münaqişəni, mübahisənin məsələsinə baxsın. Şikayət hazırladım, verdim. Yaxşı xatırlayıram, bir haradasa bir 10 il bundan əvvəlin söhbəti idi.
apellasiya məhkəməsi dərhal Ağdamın o qərarını, qətnaməsini ləğv elə ki, bəli, Mülki Prosessual Məcəlləsinin 31-ci maddəsinin qanunlarını pozub. Hələ sakit dayandım, tələb qoymadım ki, kobud prosessual pozuntudur, hakimin işini çıxardım, məhkəməyə qoşura. Sana xatırıram onu. Hara aparasınız bunu? Hara aparasınız bunu? Erməni bizi soyub, qaraçı taboru kimi bu ölkənin hər yerinə səpəliyib, zəlil qoyub, şikəst eləyib, vətənsiz eləyib, yurtsuz yuvasız eləyib. Hələ bu bəs eləmir ki, Laçından, Ağdamdan vuraq gələk, Bərdənin ərazisini də keçək, Bərdə ilə Nazibədə ərazisində bir-birimizin malımızı, heybanımızı günün gün orta çağı tutaq, yağmalıyaq. İki gün internetdə qırğın qiyamət qopandan sonra, ölkə rəhbəri ilə xəbər çatırlandan sonra qaytaraq verin malını özünə. Ayıb deyil bu. Axı, içinizdə eləsi var ki, yaşda məndən böyüksünüz. Eləsi də var, cavansınız. Allah can sağlığı versin hər ikinizə. Allah can sağlığı versin hər ikinizin balalarınıza. Axı, özünüz şahitsiniz. Mən elə o cür naqisliyə yol vermədim. Siz niyə belə eləyirsiniz bir-birinizə qarşı? Siz nə qədər ki beləsiniz, nə qədər ki bir-birinizin qanını içirsiniz, malını, heyvanını yağmalayırsınız. Siz Laçın üzü görə bilməyəsiniz. Siz Ağdam görə bilməyəsiniz. Sizlər nə qədər ki elinə, obasına, yurduna, yuvasına haray vurur, cəmaatını başına yığır, qayıtmaq istəmək əvəzinə dostunuzu, tanışınızı, soydaşınızı 1256 yerə bölüb, hərəniz öz dost tanışınızı, gəlin, filan kəsin adamı olaq deyib. Bakıda 1256 dəstəyə bölünüb. Siz bir-birinizlə müharibələr edirsiniz. Müharibənin boynuzu olmur. Soyuq müharibə gedir hələ ki aramızla. Siz Qarabağ üzü görməyəsiniz. Laçın üzü görə bilməyəsiniz. Siz dünən Azəbədidə, o Şoranda, o İlan Mələməzdə, mən yaxşı bilirəm orada mal heyvan saxlamağın zülmü nədir. Təkrar eləmə. Məhz həmin firmada mənim dostlarım da işləyib vaxtı ilə. Getmişəm, qonaq da olmuşam onlara. Onlar mənim evimə gəlib qonaq olmuşam. Hamız bir-birimizi tanıyırıq. Orada heyvan saxlamağın istər qışda, istər yayda zülmünü, zillətini mən yaxşı bilirəm. Utanmırsınız, siz bir-birinizin heyvanınıza haram baxırsınız. Utanmırsınız. Xəcalət çəkmirsiniz. Nə vaxta qədər bu belə davam edəcək? Nə qədər ki bu naqisliklər belə davam eləyir, siz Qarabağa qayıda bilməyirsiniz. Sizi Qarabağa qaytaran olmayacaq. Bax, sizi, məhz sizləri, bax, bu cür dəstələrə bölüb, bir-birini üzücə qoyub qırdıracaqlar o çöllərdə. Ölüb, qürbət qəbirsanlıqlarda dəfn ediləyirsiniz. Yalan deyirəmsə, məni söyün. Hər kim bunu bəyənmirsə, hesab eləyin ki, onu söydüm. Bugünə qədər də 28 ildə baş verənlərə danışmaqdan yorulmuruq. Yox, sən gödüz demirsən, tak qanın dalından çıxmışdı. Yox, sən düz demirsən, orada qoz ağacı vardı, tak qozun dalından çıxmışdı. Giz! Tankın hardan çıxmağı mübahisə predmeti olmasın. O tankın vurub, dağıdıb, işğal elədiyi yer qoy, mübahisə predmeti olsun. Nə vaxt dalın kəsəcək? Nə vaxt? Nə vaxt bu tərəf keçdiyi buraxasınız? Nə vaxt bu bir-birinizə qarşı qərəzdən əl çəkəsiniz? Akşi,
müharibə baxdı, o döyüşün qızğın yerində düşmənə söymədiyimiz söyüşləri söyləyir ekranlardan. Açıq ekrandan arvad eşidir, qız eşidir, gəlin eşidir. Amma müharibə baxdı, qanımızı içən qan düşmənimizə də işlətmədiyimiz rüsvayçı ifadələri, söyüşləri birbaşa canlı ekran açıb bu dünya işitirik. Onu ingilis də işidir, onu rus da işidir, onu Arakenlə Hayqanuş da işidir, qəşəng işidir, onu fars da işidir, firəh də işidir, nemes də işidir. Bütün devletlerin hamısında, bütün milletlerin dillerinin üzrə mütəxəssisləri var, tərcümə edirlər, qəşəb bilirlər. Elə adı bu internetin özü də çox dillərə tərcümə edir. Nə qədər ki, bu cür müsibətdəsiniz, siz Qarabağızı görməyəsiniz. Nə qədər ki, hakimiyyət uğrunda bu mübarizələr gedir, Qarabağ, Qarabağ adı yalnız saxlanacaq ona görə ki, Azərbaycan hakimiyyətinə istər daxildən, istər xaricdən. Diqqət edin, istər ölkənin daxilindən, istər ölkənin xaricindən. Azərbaycan hakimiyyətinə təzyiq göstərmək üçün Qarabağın adı saxlanacaq. Özün görməyəcək, nə qədər ki bu müsibətdəyik. Nə qədər ki başımızı bundan qatırıq. Nə qədər ki milyon dəfələrlə deyirik, otururuq, gözəl çay süfrəsində bir stəkan çay içirik, razılaşırıq ki, bəli, bütün bu hallar mənfur hallardır, bizi Qarabağdan uzaqlaşdıran hallardır, buna son qoymalıyıq, qərar qəbul edilir, ayrılırıq, gəlirik evdə, bu mirasa qalsın kompüteri. Açıb oturur arxasındakı, yenə getdi, qoşuldu sananın balalarına. Yenə gedib qoşuldu. Nə qədər olacaq bu? Ölüb gedirik, ölüb gedirik. Bir döyüşçünün ki 70 yaşlı ağsaqqalı utanmadan, xəcalət çəkmədən əlinə telefon ala, küçələrə düşə, selfi çəkə, selfisini paylaşa. Sonra da deyək ki, ya Qarabağ, ya ölüm. Getdik Qarabağı azad eləməyə. O cür bombalı xislətlə Qarabağ azad eləmək olar. Cavan 15, 20, 25 yaşlılar, yəni gənclər, təcrübə deyil, gənclər çılgındılar, onların o vədələrdir, onlar selfi də çəkəcək, mahnı da oxuyacaq, gəzəcək də, necə ki biz vaxtında eləmişik. Şəkil də çətirəcək. Amma bizlərə, biz yaşlı insanlara yaraşmır axı. Yaraşmır. And olsun bizi yaradan Allaha yaraşmır. Bunu təkrar edirəm. Hərəkətlərimizi görürlər, kənardan baxırlar. Region şünaslıqda çox-çox məsələlər var. Necə idarə etməli? Hər regionun özünə məxsus bir xarakteri var. Baxırlar o xarakteri, örgənirlər. Bax, elə idarə edirlər bizə. Bəs deyil bu. Bəs eləmir bizə. Nə vaxt ayılacaq? Nə vaxta qədər 30 ildir? 30 ildir. Kamran, Ayaz, yox, Kamran nədir o, bambaladı qoymuşdunuz o Qozakənin adı. Əbdürrahman nə bilim, Ayaz, Yaqub, Əbülfəz, Surət, Heydar, İlham. 8 adamın adamları 28 ildir ki bu razborka ilə məşğuldular. 28 ildir. 28 il ötdü, nə lazım gəlmədi, nə haqq ədalət gəlmədi, nə insaf mürvət gəlmədi.
yazıq Qasım bəy Zakirə Allah rəhmət eləsin. Allah rəhmət eləsin o kişiyə. Nə haqqa dalat gəlmədi, nə insaf, nə mürbət. Nə hakimiyyətin çox-çox səlahiyyətlərində, səlahiyyətli şəxslərində insaf, mürbət olmadı. Nə müxalifət dediyimiz qüvvələrdə bir oturub düşünmək olmadı. Elə baş qarışdı 30 ildir ki, bax belə tartışmalara, didişmələrə, hərə bir tərəfdə özünə bir kolxoz açdı, hərə bir tərəfdə özünə bir kolxoz kabineti düzəltdi, hərə bir tərəfdə öz dostunu, tanışını, qohum əqrabasını yığdı başına. Bax, bu günə gəldik, düşdük. Hələ bu gündən sonrasından Allah saxlasın. Allah bu gündən sonrasından saxlasın. Kirimədik. Yalan demirəm ki, siz də mənim kimi baxırsınız da bu mirasa. Bu YouTube-a, Facebook-a, nə bilim, o birisinə, bu birisinə. Xaricdən sır-sır-sırırdılar. Daxildən bağda bağırdılar. Surat çıxmalıdır ekrana. Surat xalqa açıqlama verməlidir. Düz 20 ildir, kirmədik. Axırda surat çıxdı ekrana. Və dərhal da əhürəy, əyə gəlin. Gəlin növbəti baş qatma oyununa çıxacaq. Surat xəyanət elədi, vətənə xəyanətkardır. Suratın adamları da dedi, yalançının evi yıxılsın, sizi özünüz xəyanət eləmişsiniz. Nəsə bu dəfə ələşən küləşənə, küləşən ələşənə, sizin elədiyiniz budur, bu, bundan o tərəfə eləməmişsiniz heç bir şey. Qarabağ sizlər üçün, bəs xaricdən çoxları üçün, məhz bu devlətin Azərbaycanın hakimiyyətinə, təzik predmetinə çönüb. Başqa bir şeyə yox. Hakimiyyətdə kimin olmasından asılı olmayaraq. Kamran Mağruba, təzik göstərilib həm daxildən, həm xaricdən Qarabağa görə. Əbdurrahmana təzik göstərilib həm daxildən, həm xaricdən. Qarabağa görə. Yaqub Məmmədova təzik göstərilib həm xaricdən, həm daxildən Qarabağa görə. Əbülfəz Əliyev hakimiyyətə gətirilib məhz Qarabağ dalğasının üstündə. Əbülfəz Əliyevə təzik göstərilib həm xaricdən, həm daxildən məhz Qarabağa görə. Heydar Əliyev gəlib, məhz Qarabağ məsələsi ilə əlaqəli gəlib. Heydar Əliyevə təzik göstərilib, məhz Qarabağla bağlı təzik göstərilib. İlham Əliyevə bugün həm xaricdən, həm daxildən təzik edilir, məhz Qarabağa görə edilir. Qarabağ buna görə lazımdır. Və nə qədər ki, Qarabağ Azərbaycan hakimiyyətinə təzik mexanizmi kimi saxlanılır, təzik predmeti olur, Azərbaycanda korrupsiya da baş alıb gedəcək, rüşvət də baş alıb gedəcək, əstəğfirullah, Allahın özün gətirib otursan orada məcbur qalacaq. Ona görə ki, nə qədər ki bu təzik həm daxildən, həm xaricdən olur, bir o qədər ağızlar susturulmalıdır, pullar getməlidir. Bax, o pullar ora gedir, ora. Nə qədər daxildən sıxırırsa, xaricdəkilər bacı xəracı bir o qədər artırırlar. Bu xalqın bu günə düşməsinin, bu müsibətinin kökü orada da ayrı şeydə deyil. Yalan dedimsə, Allahın lənətinə gəlim. Yox, əgər düz deyirəmsə, faktları sadalayıramsa, subutları qoyuramsa ortaya. Bax, bu ifadəmə görə
narahat olanları, dodak büzenleri Allah'ın lanetine gelsinler ki bu yazık insanların canı kurtarsın o lanetlenmişlerden. Budur bizim Qarabağımız. Ayrı bir şeydir. Elə bilirsiniz bununla kurtaracağız. Kurtarmayacağız. Gedin hələ. Davam edir. Bax, niyə yarım saatte çıxdım? Əvvəla internetə arxayın olmuram. Tez ses kəsilir. İkincisi də gördüm orada çox qalsam əsəblərim pozulacaq. Yenə həmən mübahisə idi. Yox, Bakıda Ali Sovet'i gülləleyənlər Laçından çıxıb gəlməmişdilər ha. Əbəs, az mütəllim ol, o boyda zırıltı BMP'nin BT'nin üstünə axıcını az mütəllim ol yazılmışdı. O ağrən kraska ilə axıcı. Özü özünə hücum elətdirirdi Ali Sovetə. Yox, Laçından gələnlər deyil daha. O filancasın dəstəsidir. Filancasın dəstəsi də axıcı demirdi özünə. Hansımızı tərpədirdik, axıcıdır da. O vaxt ayrı iş advarıdır. Və yaxud da Laçında çəkilən səhnələrə baxdıqca nifrət eləyirəm özümə. Özümə nifrət eləyirəm. Diqqət edin, orada Allah şəhid olub dünyasını dəyişən insanların hamısına rəhmət eləsin. Çingiz dirənib birinə ki, sunkana, sunkana çəkəcəm, özlə elə hökmünəm deyir ki, sanki bu adi bir jurnalist ərazinin ya prokurorudur, ya ölkənin müdafiə naziridir, ya hansısa bir səlahiyyətli patroldur. O da sunkanı açır, içindən patron çıxardırlar. Bir böyük sink yeşik yox, kiçik paşka. Və çığırır, aa biz bunu Bakıda birini 5 manat alırıq, sən nə yaparsan. Əvvəla gözünün içinə kimi yalan deyir. Gözünün içinə kimi yalan deyir. Artıq Xocalı hadisəsindən 4 sutka əvvəl mənim Azərbaycana, onun müdafiə nazirliyinə, onun daxili işlər nazirliyinə verdimiş olduğum, bax bu əllərimlə vermiş olduğum milyardlarla ədəd müxtəlif çatlı patronları illərlə aslan qurtarası deyildi. O vaxtı alver kəsildi elə məsələnin bir ucu da mən o alverin qarşısını almaq üçün getdim, girdim o ölümün ağzına. Ki kəsilsin bu alver. Bu əhəlindən bu pulları yığmasınlar. Silah sorsat düşün. Əbəla yalan deyirdi. Heç kəs Laçın işğalı zamanı güllüyə pul verib almırdı. Əvvəllərdə ha olub. 1992-ci ilin fevral ayının 23-ünə qədər olub, özüm, bax, bu əllərimlə, Ağdamla, Seyidli cəmaatınla, onların ağsaqqalından 40 min pulu, o vaxtki 40 min pulu, əllərimlə yanımda sürücü verib Gəncədə filan kəsə. 40 dənə mərmi almışıq. Biri 1000 manata. Bax, ondan sonra havalandım ki, bu yazıqların, yetimlərin, insanların xalça balazın satıb verirlər sizə. Verməyin bu pulara. 1000 manat nə də? Sərəncama cavan uşaqlar verin, maşın verin. Hər gecə sizə 10.000 dənə gətirəcəm bundan. Və nəhayət, fevralın 23-ü də 2800 vaqon yükdən ibarət mən tank mərmisi, top mərmisi, müxtəlif çaplı patronlar, minamyot mərmiləri, qrad mərmiləri, nə bilim, ağla gəlməz miqdarda, sayda, hesabda girib
dəfələrlə demişəm, bu biraz təvazökarlıqdan uzaq olur. Götürüb vermişəm ki, alın, döyüşək. Döyüşək yurdumuzdan çıxmayaq. Baxıram kadrlara, onun hamısı laçının dərələrində tökülüb. Buydu General Elbur Sorucov, buydu Müdafiə Naziri Rəhim Qaziyev, təkcə silahı sursatıb düşmənə qoyub qaçmağın özü güllələnmə cəzasıdır. Təkcə bunun sizin yaşamaq haqqınız yoxdur. Mən canımı qoyub almışdım onları. Siz onları Şuşada, Laçında verdiniz düşmənə. Heç olmasa patladıb dağıtmadınız da. Sağ salamat yeşiklərlə verdiniz düşmənə. Düşmən də onu oradan götürdü. Özü öz kitablarında da, xatirələrində də yazır ki, bizim Şuşadan əldə etdiyimiz, Laçından əldə etdiyimiz silah sursatla bu dəfə də Ağdama, Cəbrayla, Füzuliyə, nə bilim, o yerdə qalanına hücum elədik. Bugün oturmuşsunuz 28 ildir, danışırsınız hələ. Danışırsınız hələ. Bu gecə bir uşaq məni təmiz məhbərimdən çıxardı, səhərə kimi yatmamışam. İş o yerə yetib ki, eşidənlər bilirlər. Mən dedim ki, uzatmağa xoşlamıram. Ya, telefonunu ver. Bu dəqiqə, bu dəqiqə, gecə saat 2-də. Haradasan sonra gəlirəm. Ya da, kişi kimi denən ki, xaricdəyəm, Bakıda deyil. Nə lazımdır bütün bunlar? Nə lazımdır bütün bunlar? Allah rəhmət eləsin ölənlərə, ölüb, dünyaların dəyişib, bacardıqların hər biri edib, gedib bu dünyadan. Vay odur, Əbülfəz Əliyevin adını çəkəsən. Dərhal, gəlin, gəlin, bizə çamur attılar. Evet, şərəfsiz bir namus, 1 milyon insanın yurdu dağılıb, orada. Nə çamur, mamur danışırsınız siz. Və yaxud da, vay odur, sürətin əleyhinə bir fadişlənə, dərhal, Sürəkçilər töküləcək. Vay odur, Heydər Əliyevin mənfisinə bir söz dərsən. Dərhal oradan onun adamları. Nə vaxta qədər olacaq bu? Siz kimsiniz? Siz hansı xalqsınız? Siz hansı millətsiniz? Dediyiniz millətsinizsə, o millət belə eləyirmi? Belə eləyim. Akşi, təkrar eləyirəm. Ölüb dünyaların dəyişib gediblər. Allah hamısına rəhmət eləsin. Hamısına Allah rəhmət eləsin. Onlar bu dünyada yoxdular. Onlar təzəndən gəlib sənə Turan, bütün Azərbaycan, və yaxud Qarabağ, və yaxud yarımçıq Azərbaycan qurası deyirlər. Onu sən eləməlisin. Bütövün də yolu budur. Yolunu azmısan, yolunu itirmisən, harda azmısan, harda itirmisən, qayıt həmən yerə. Azərbaycan xalqı yolunu azdı, itirdi Qarabağda. Deməli, neyini mən lazımdır? Təzdəndən qayıtmaq lazımdır ora ki, oradan daha yaxşı görəcək. Qarabağdır dərginin. Sənin xoşbəxtliyin Qarabağdadır. Qarabağdır dərginin. Sənin hakimiyyətin, xoşbəxt hakimiyyətin, ədalətli hakimiyyətin, şərəfli, namuslu hər tərəfdən səni vətəndaş kimi qoruya biləcək hakimiyyətin Qarabağdadır. Qayıt Qarabağa. Qayıt hakimiyyət orada qur. Qayıt baranı orada uzat. Qayıt devlətini orada qur. Oradan bəri başla. Ona qayıtmasan, sən qəbr evinə qədər Bakıda bu cür qarşı durmalara, dəstələşməyə, dəstəbazlığa, qohumbazlığa, dostbazlığa, nə bilim, təşkilatbazlığa,
partiya bazdığa seni alet edip oynadıklar. Bəli, məhz alet edip oynadıklar ve bugün de oynayırsan. Özgəsinə maşa olmaqdansa dün yurduna qayıt, yurdunda özün özünə ağa ol. Sən dünən Ağcabədinin o şoran çöllərində bir-birinizə qarşı ağaç qaldırmamalıydınız. Ay Ağdamlı, ay Laçınlı. Siz dünən birlikdə həmin Şəki kimi, atababalarınız kimi o sürünü qatıb qabağınıza yazın 45-dən də keçib qalmalıydınız o Kəlbəcərə, o Laçına. Siz bunu edə bilmirsiniz. Ona görə ki, sizi maşa eləyiblər əldə. Sizdən istifadə eləyiblər. Elə bugün də eləyirlər. Siz yurdunuza, o yaylaqlarınıza dönmək əvəzinə Ağcabədidə dəstələrə bölünüb bir-birinizə ağaç qaldırdınız. Ayıb deyildi heç o. Heç o qapıdakı o qadından utanıb xəcalət çəkmədiniz. O evdəki o qoca kişidən xəcalət çəkmədiniz. Axı sizin tərəfin hər ikisi yaxşı bilir ki, o heybanı o qışda, yazda, palçıqda, qarda nə zülümlə saxlayıb böyüdüb başa gətirirlər. Axı bunu hər ikiniz yaxşı bilirsiniz. Niyə biriniz digərinizin malına, mülkünə təmas alırsınız? Allah tamağınızı kəssin səni. Qınamıram sizi. Bilirsiniz, tamahniyə o qədər itidir. Bəli. Bəli. Özündən yuxarı pilliyə hökmən çatdırmalıdır. Bax, ona görə də tamah artıq olur. Ona görə artıq olur. Və baş qarışır, o vaxt ayılır sanki ömür keçib, gün keçib, gözün o dağlara baxa-baxa yumuldu qəriblikdə, qürbətdə və hamı gəldi. Yaxşı adamıdır. Allah rəhmət eləsin. Vəssalam. Budur. Bir də üçündə, yedisində. Heç ona da indi nə üç verən var, nə yedi verən var, nə də heç üç, yedi zamanası deyil ki, durub keçmiş dədə-babalar kimi yaş sahibini 40 gün tənha buraxmayasan. Gündə birimiz gedək oturaq yanında ki, o kədərdən, qəmdən uzaq olsun, başın qataq bu 40 günü yola verək. Onun da dəyişmiş. O adət də yoxdur. O adət də yoxdur. Olmadı. Olmadı. Mən haqlıyam. Niyə haqlıyam? Nədə haqlıyam? Ona görə ki, narazı qalıram. Narazı qalıram ki, ay sənə qurban olum, ay məni yaradan. Niyə məni bu məmləkətdə dünyaya gətirdin? Niyə gətirdin? Niyə mən bu iyrəşliklər içində ömür sürməliydim? Niyə? Həmin Arif Paşayevin alayında döyüşmüş olan oğlanın yazısından həm də anlayıram ki, o da 80-ci illərin əvvəllərində Əfqanistanda döyüşüb. Talihinə, qismətinə Allah sağ salamat Əfqanistandan qayıdıb gəlmək yazıb. Qardaş, əmoğlu, düz 40 ildir Əfqanistandan qayıtdıq. 40 ildir. Bu 40 ildə Əfqanistanda didişmə, boğuşma, dava, qalmaqal, müharibə dayandı mı? Düzəldi mi orada vəziyyət? Sual edirəm sənə, ay Laçın nəmə oğlu. Düzəldi mi Əfqanistanda vəziyyət? Yox. Sənin də devrində, mənim də devrində, digərimizin də devrində hakimiyyətə şirikləşdirilmiş Əfqanın özü qırğın tölətdiləri onun əli ilə gəldi oturdu hakimiyyətdə. Özləri, öz əlləri ilə öz kəndiri keçirtdi, özününkinin boğazını astı. Özləri, öz əlləri ilə hakimiyyətdən düşürtdü, güllələdi. Və bunlar tərəf-tərəf oldu, bir-birini qırdı, 40 ildə qıra-qıra gedirlər.
Yalan demirəm ki. Mən yalan demirəm, mən həqiqəti deyirəm. Həqiqəti sizlərə çatdırıram. Dünən də, bu gün də çox sayılı insanlar telefonla əlaqə saxlayıb mənlə. Bu gün yoxsa gecə idi. Gecə səhv eləmirəmsə. Ya günüzü yox, günüzüdür. Səhər saat 11 zad olardı. Bir xanım bacımız zəng elədi. Cömətlidəndir. Siyan rayonundandır. Yaşlı, mənlə nəyim yaşı qadındır. Bir yarım saat mənlə dərdləşdi. Allah ömür versin. Qardaş deyir, Allah haqqı deyir, pisinə gəlməsin, deyir, hamıya baxıram. Hamıya, ekranların hamısına baxıram, sabahdadam da oxuyuram, deyir, cəmaatın yazıqlarını. Bir deyir, sənə ekranda görəndə təsəlli tapıram ki, hə, bu kişi, bu ağsaqqal səmtinə yönəldəndir. Hardansan, qardaş? Dedim, Başqarban kəndinə. Və başladım onların kəndini, kəndinin ətrafını, yəni Siyanı. Keçdim, gəldim Dərələzi. Sadaladım oradan sayılan kişilərdən, tanıdığım dostlardan. Xeyli, bir yarım saatdan çox söhbət elədik. Həsrətlə yaşayır insanlar, yurduna qayıtmaq həsrəti ilə yaşayır. O, xalq, xalq dediyiniz, haray saldınız, qalxın, xalq qalsın. O, xalq qalsın dediyiniz insanların gözü yoldadır ki, qayıtsın, geçsin yurduna, söyməyin onları. Sevməyin onları. Onlar qalxmayacaq. İndi 90-cı illər deyil ki, onların başına ip salaq, hərəmiz bir tərəfə dartaq oynadaq. Hərəmizin böyründə 5-10-15 adamlar toplaya bilmişik ki, artıq o xalq dediyiniz, o 90-cı ildəki xalqı görməyəsiniz. O meydan 90-cı ildəki kimi dolası deyil, görməyin özünüzü. Niyə? Niyəsini desəm, yenə başlayırsınız cığallamağa, heç cığallamağa, cırnamağa yox. O meydanı dolduran sizlər deyildiniz. Say, hesabı siz idiniz. Amma siyasət baxımdan, maddiyyat baxımdan, uzaq görənlik baxımından onu dolduran kişilər vardı. Öldülər, getdilər, Allah rəhmət eləsin. Siz o meydanı bir də elə doldura bilməzsiniz. Mümkün deyil bu. Nə vaxt son qoyasınız? Bütün bu partiyalaşmağınıza, təşkilatlanma parçalanmalarınıza, qurumlarınıza, əndirabadi adlarla meydana çıxan hərəkətlərinizə nə vaxt son qoyasınız ki, ey dövlət, ey dövlət rəhbərliyi, ATƏT və BMT, müddət, ya azad et, ya qarşımızdan çəkib qırağa. Biz oranı nə ilə azad eləyəcəyik, özümüz bilərik.